Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ukraynada dinç əhalinin küçələrdə kütləvi idamı. Rusiya Federal Təhlükəsizlik Xidməti Ukraynanın Rusiya ordusu tərəfindən ələ keçirilmiş şəhərlərində əhalini qorxutmaq üçün qorxunc əməliyyatlar həyata keçirməyi planlaşdırır. Bu barədə Böyük Britaniyanın Financial Times qəzeti qərb xüsusi xidmət orqanlarına və məmurlara istinadən məlumat verir. Məqsəd bu yolla əhalinin şəhərlərə daxil olmuş Rusiya əsgərlərinə müqavimətini azaltmaqdır. Onlar mümkün etiraz və müqaviməti aqressiv yollarla susturmaq planları üzərində çalışır. Bura etiraz edən kütlənin vəhşicəsinə dağıdılması, təşkilatçılara qarşı repressiyaların tətbiqi və hətta etiraz edən Ukraynalıların kütlə qarşısında edam edilməsi daxildir. Qəzet məlumatlı məmurlardan birindən sitat gətirərək yazır.